uşaqlarında enməmiş xaya, xayaların yerində olmaması bu kriptorxizm adlanan bir patologiyadır və valideynlər diqqətli olsunlar. Son zamanlar bu xəstələr çox gecikmiş halda müraciət edirlər. Kriptorxizm xayanın yerində olmaması ana bətnində enmə prosesi pozulması nəticəsində xayanın qarın boşluğunda, qasıq kanalında, bəzən də ektopik olaraq budun içinə və yaxud da aralığa gedib çıxmasıdır. Yuxarıda qalmış xaya 6 ayına qədər gözlənilir. 6 aydan 1 yaşına qədər mütləq cərrahi müdaxilə olunmalıdır. Var əllənən xaya, əllənməyən xaya. Əllənən xaya qasıq kanalındadır və yaxud digər bir yerdədir. Əllənməyən xaya ola bilsin qarın boşluğunda yerləşir və ya ektopik dediyimiz xayadır. Valideynlər diqqətli olsunlar. Bu xəstəliyin əməliyyat yaşı 1 yaşına qədərdir. 6 aydan 1 yaş. 1 yaş keçsə gecikmədir. Gecikmə halda xaya öz kisəsində olmadığına görə və bədən temperaturuna məruz qaldığına görə bildiyimiz kimi xaya kisəsində temperatur 2 dərəcə bədəndən aşağıdır. İnkişafdan qala bilər, atrofiya uğraya bilər. Böyük yaşlarda isə bu xəstələrin bədxassəlişə çevrilmə şansı çoxdur. Valideynlər diqqətli olsunlar. Enməmiş xayası, yəni uşaqların xayası 1 və 2-si yerində deyilsə, mütləq uşaq cərrahinə müraciət etməyinizi tövsiyə edirik. Təşəkkür edirik.